Bəs niyə dualarda, Kumeyl duasında, Ərəfə duasında, Əbu Həmzə Somali duasında Allah övliyaları bu qədər cəhənnəmlə danışır? Niyə bəs? Zirvə o ali zirvədirsə, bəs niyə cəhənnəmdən danışır? Axı dedik din insanı cəhənnəmdən qurtarmaq üçün gəlməyib. Cəhənnəmdən qurtarmaq dinin ilk addımıdır. Bəs niyə dinin zirvəsinə ucalmış adamlar, əleyhissalam, İmam Səccad, İmam Hüseyn, Peyğəmbərimiz özü cəhənnəmdən danışır dualarında? Sizə bir dənə qayda deyim, maraqlı qaydadır bu. Cəhənnəm elə bir yerdir ki, ondan uzaqlaşdıqca ondan daha çox qorxursan. Maraqlı bir şeydir. Cəhənnəmin yanında olanlar heç qorxmur, öz keyfindədir. Cəhənnəmdən uzaqlaşdıqca daha çox qorxursan. Bir dənə misal deyim, necə baş verir bu? Bir var insan dərənin dibində oturub, dərədən qorxmur ki. Bir də var qalxıb dağın zirvəsinə, oradan baxır dərəyə qorxur, daha çox qorxur. Oradan baxanda qorxuludur. Dərənin içində olan adama dərə qorxuludur, yox, dərədədir elə. Yuxarı qalxıb, hətta əmin olsa ki, yıxılmayacaq, bərk bağlanıb, yenə də baxır, dəhşət bürüyür onu. Belə adam ki, gözü yuxarıdadır, onun yanında cəhənnəmdən danışsın, bəsdir. Bədənini lərzəyə gəlir ki, deyir, adam da cəhənnəmə gedər, o nə dəhşətli yerdir. O zirvəyə baxır, o ucalığı görür, o alçaqlığı görməsi belə, eşitməsi belə onun halını dəyişir. Onun məqsədi Allahdır. Həbni səbərtu alə əzabik fə keyfə əsbiru alə firaqik. Kumeyl duasının əsas məğzi budur. Tutaq ki, dözdüm cəhənnəmin oduna, sənin ayrılığına necə dözüm? Bəs cəhənnəmdən niyə danışır? Bu bəndəliyin ədəbidir. Bu bəndəliyin ədəbidir. O deyə bilməz, cəhənnəm heç onsuz da mənlik deyil. Ay Allah, mən səni istəyirəm. Ədəbli bəndə belə danışmaz Allahla. Yoxsa ki, mövzu cəhənnəmin həndəvərində fırlanıb, bütün günü ölənəcən və din vasitəsilə onu cəhənnəmdən qorunmaq deyil vallah. Bu boyda əzəmətdə din bunun üçün göndərilməyib.